Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. İctimai televiziyanın əməkdaşı dünyasını dəyişib. Oxu24.com haber verir ki, telekanalın enerji mühəndisi Fərəd Ağayev iş yerində qəfil insult keçirib. 51 yaşlı Fərəd Ağayevin həyatını xilas etmək mümkün olmayıb. O iş yerində dünyasını dəyişib. Allah rəhmət eləsin.